Salam əziz tələbələr, hər birinizi xoş gördük. Mən Magistrol Tədris Mərkəzinin məntiq müəlliməsi Nasibəli Aslanova. Bugün məntiqdən ilk dərsimiz şifrələr mövzusudur. Şifrələr mövzusunu test sualları üzərində izahına baxaq. Deməli bizdə birinci sualda dəcəl sözü verilmişdir. Qarşısında şifrəsi qeyd olunub. Bizdən zadət sözünün şifrəsini tapmağı tələb edir. Dəcəl sözündə D birinci yerdə dayanmışdır. Şifrədə isə birinci yerdə R hərfi dayanır. Deməli, D hərfinin şifrəsi olur R hərfi. Dəcəl sözündə E hərfi ikinci yerdə dayanır. O hərfi isə şifrədə ikinci yerdə dayanır. Deməli, E hərfinin şifrəsi olur O hərfi. Bu ardıcılıqdan istifadə edərək biz zadət sözünün şifrəsini tapa bilərik. Və ya başqa üsuldan istifadə edərək gəlin dəcəl sözünün üzərində şifrəsini qeyd edək. E, O, X, B, E, E. Asanlıqla görə bilərik ki, hər bir hərfin şifrəsi üzərində qeyd olunur. Beləliklə biz zadət sözünün şifrəsini tapa bilərik. Z hərfinin şifrəsi bizdə X hərfidir. A hərfinin şifrəsi bizdə B hərfidir. D hərfinin şifrəsi bizdə E hərfidir. E hərfinin şifrəsi bizdə O hərfidir. H hərfinin şifrəsi isə bizdə E hərfidir. Beləliklə biz zadət sözünün şifrəsini tapdıq. Doğru cavabımız olur B variantı. İkinci sualda eyni suallara aiddir. Keçək üçüncü sualın izahına. Bayaq biz sözün hərflərini müxtəlif hərflər vasitəsilə şifrələmişdik. Lakin orantılan sözün şifrəsini isə müxtəlif ədədlər vasitəsilə şifrələyik. Yenə eyni izahdan başlayacaq. Yəni necə? Baxın, orantılan sözündə o birinci yerdə dayanır. Şifrələmədə isə birinci yerdə 3 ədəd dayanır. Deməli, o hərfinin şifrəsi olur 3. Orantılan sözündə R ikinci yerdə dayanır. İkinci yerdə 6 ədəd dayanır. Deməli, R hərfinin şifrəsi olur 6. Gəlin, yenə sözün üzərində şifrəsini qeyd edək. 3, 6, 5, 1, 7, 9, 8, 5, 1. Beləliklə biz hər bir hərfin şifrəsini asanlıqla görə bilərik. Soruşulan sualda natiq sözüdür. Natiq sözünün şifrəsini tapmağı tələb edir. E hərfinin şifrəsi bizdə 1, A hərfinin şifrəsi bizdə 5, T hərfinin şifrəsi bizdə 8, İ hərfi. Orantılan sözündə İ hərfi iştirak etmədiyinə görə İ hərfinin şifrəsini bilmirik, boş bıraxırıq. G hərfinin şifrəsi isə bizdə 7. Beləliklə biz variantlarla işləsək, baxaq, A variantı yanlışdır. Çünki 158 olmalıdır. A variantına 157 verilir. Sonra Y variantına baxsaq, 5 ilə başlayıb yanlışdır. S variantına 5 ilə başlayıb yanlışdır. B variantından D variantının fərqinə baxaq. B variantında fərqli olan 1, 9-dur. D variantında isə fərqli olan 0-dır. Biz İ hərfinin şifrəsini tapmamışdıq. İndi tapaq görək, İ hərfinin şifrəsi 9 ola bilər. Baxaq, biz U hərfinin şifrəsini 9 ədədi ilə şifrələmişdik. Lakin bizdən İ hərfinin şifrəsini soruşur. Deməli, 9 ola bilməz. İ hərfinin şifrəsi doğru cavabımız olur. D variantı. Keçək növbəti sualımızın izahına. 9-cu suala baxaq. Meydan sözü verilmişdir. Qarşısında şifrəsi verilmişdir. Bu isə tam fərqli bir sual nümunəsidir. Deməli, diqqətlə fikir versək, görərik ki, meydan sözünün hərfləri müəyyən ardıcılıqlar vasitəsilə dəyişir, lakin hərflər olduğu kimi qalır. Yenə meydan sözünü şifrələyək. 1, 2, 3, 4, 5, 6. D hərfinin şifrəsi bizdə olur 4, çünki D hərfini biz 4 ilə şifrə eləmişdik. E hərfinin şifrəsi olur 2, E hərfinin şifrəsi olur 6, M hərfinin şifrəsi bizdə 1, A hərfinin şifrəsi 5, B hərfinin şifrəsi isə bizdə 3-dür. Yenə eyni qaydadan istifadə edərək daşının sözünü şifrələyək. 1, 2, 3, 4, 5, 6. Baxaq, G hərfi. G hərfini biz 4 ilə işarələmişdik. A hərfinin şifrəsi 2, E hərfinin şifrəsi 6, D hərfinin şifrəsi 1, I hərfinin şifrəsi 5, Ç hərfinin şifrəsi bizdə 3-dür. Baxsaq, görərik ki, eyni ardıcıllıqdan hansı ardıcıllıqdan
artıqlıqdan 426 153 artıqlığından istifadə edərək hər bir sözü ayrı-ayrılıqda şifrələmişdir. İndi biz tüfək sözünü şifrələyik. Yenə eyni artıqlıqdan 4, 2, 6, 1, 5, 3 artıqlığından istifadə edərək tüfək sözünü şifrələyik. Yenə 1, 2, 3, 4, 5, 6 tüfək sözünü hər bir hərfin üzərində şifrələmə aparıq. Baxaq, 4-cü yerdə dayanıb bizdə ə hərfi. 2-ci yerdə dayanıb bizdə ü hərfi. 6-cı yerdə dayanıb bizdə g hərfi. 1-ci yerdə dayanıb t hərfi. 5-ci yerdə dayanıb n hərfi. 3-cü yerdə dayanıb bizdə f hərfi. Variantlara baxsaq, A hərfi, A variantı yanlışdır. Çünki sonuncu hərf L hərfi bizdə F-lə bitmişdir. Sonra D variantına baxaq. D variantı E, T hərfi yanlışdır. E üldü bizdə. Sonra S variantı yanlışdır. Y variantı yanlışdır. B variantı doğru cavabımız olur. 10-cu sual nümunəsi də 9-cu kimi eyni qaydada hesablanır, həll olunur. İndi keçək 11-ci sualın izahına. Yenə bizdə söz verilmişdir. Sözlərin hərfləri yer dəyişir, lakin bəzi hərflər var da ixtisar olur, yəni oradan çıxarır. Baxa, yenə kredit sözünü şifrələyirik. 1, 2, 3, 4, 5, 6. Baxa, İ hərfini biz 5 ədəd ilə şifrələmişdik. R hərfini biz 2 ədəd ilə şifrələmişdik. D hərfini 4. K hərfini isə biz 1 ədəd ilə işarələmişdik. Yenə eyni qaydada həmsin sözünü şifrələyirik. İ hərfini biz 5 ədəd ilə, Ə hərfini biz 2 ədəd ilə, S hərfini 4, T hərfini isə 1 ədəd ilə işarələmişdik. Diqqətlə fikir versək, görərik ki, eyni ardıcılıqdan, hansı ardıcılıqdan 5, 2, 4, 1 ardıcılığından istifadə edərək şifrələmə aparılmışdır. Dövlət sözünü yenə 1, 2, 3, 4, 5, 6 ədədlərlə şifrələyirik. Hansı ardıcılıqdan istifadə edirik? Əlbəttə ki, 5, 2, 4, 1, eyni ardıcılıqdan istifadə edərək şifrələyirik. 5-ci yerdə bizdə dayanıb Ə hərfi, 2-ci yerdə dayanıb Ö hərfi, 4-cü yerdə dayanıb L hərfi və 1-ci yerdə dayanıb D hərfi. Beləliklə, doğru cavabımız olur C variantı. Keçək növbəti testimizin izahına. Aha, indi 13-cü test nümunəsinin izahına baxaq. Yenə eyni qaydada həll olunan tip misallara aid deyil. Çünki bəyək biz sözlərə fikir versək, sözlərin hərfləri müxtəlif idi. Lakin qasırğa sözündə eyni 2 dənə A hərfini iştirak edir. Deməli, burada 2 cür şifrələmədən istifadə olunacaq. Baxaq, yenə qasırğa sözünü şifrələyirik. 1, 2, 3, 4, 5, 6, 7. Baxaq, A hərfi bizdə 2-ci yerdə. R hərfi bizdə 6-cı yerdədir. S hərfi 3, G hərfi 1, A hərfi 7, R hərfi 5 və I hərfi isə bizdə 4-cü yerdədir. Birinci ardıcılığı tapdıq. İndi gəlin ikinci ardıcılığa baxaq. Niyə? Çünki qasırğa sözündə 2 A hərfi iştirak edir. Axı, bəyək dedik, 2 cür şifrələmədən istifadə olunacaq. Bu, birinci şifrələməmiz. Yəni, keçək ikinciyə. Yenə, A hərfi bəyək ikinci yerdə dayanmışdır. Burada isə 7-ci yerdə dayanmışdır. Axı, biz deyə bilməliyik ki, A-nın şifrəsi mütləq 2-dir və yaxud 7-dir. Ona görə 2 cür şifrələmədən istifadə olunur. Birinci, A-nın yerində 2 yazdıq. Yəni, A-nın şifrəsi oldu 2. İndi gəlin, A-nın şifrəsi olsun 7. Çünki 7 ilə işarələmişdir. Yerdə qalan şifrələr isə olduğu üçün qalır. Yalnız, A-nın şifrəsi burada 2-dir, burada 7-dir. 7 ilə 2-nin yeri dəyişir. R-nin şifrəsi yenə 6-dır. S-nin şifrəsi 3-dür. G-nin şifrəsi 1. A-nın şifrəsi, baxın, A-nın şifrəsi 7-dir. Lakin biz bura 7 yazmışıq. Bu səfər A-nın şifrəsini 2 götürürük. 2. R-nin şifrəsi olur 5. Onun da şifrəsi olur nə? 4. Baxaq. İndi əhmətli sözünü yenə şifrələyirik.
işləyir. 1, 2, 3, 4, 5, 6, 7. İstifadə edərək şifrəli. Baxa, birinci gəlir 2. Bizdə 2 nədir? H 6 6 nəyin şifrəsidir? M 3 3 nəyin şifrəsidir? M 1 1 nəyin şifrəsidir? M Sonra 7 7 İ 5 D 4 isə bizdə Ə-nin şifrəsidir. Beləliklə bizdə birinci tapdıq ki, üçüncü variantımız doğrudur. Keçək indi ikinci sıraya. İkinci ardıcılığımıza baxaq. Birinci gəlib 7. Bizdə 7-ci hərfimiz olur. İ hərfi. Belə çəkib ki, fərqləndirə bilək. Sonra ikinci gəlib 6. Yəni 6-cı yerdə duran hərfimiz M. 3. 3. Nəyin şifrəsidir? M. Sonra 1. N şifrəsidir. 2. H-nin şifrəsidir. 5. D-nin şifrəsidir. 4 isə N-nin şifrəsidir. Baxaq. 6-nın ilmətdə, yəni ikinci doğru cavabımız. Beləliklə doğru cavabımız olur. 2, 3, C variantı. Keçək növbəti testimizi izahına. Deməli, iki dənə olmalıdır 4. Elə deyilmi?
İki dənə i hərfi var gəlmək sözündə. Deməli, iki dənə olmalıdır, 7. Aha, tapdıq. Biz N-i də şifrəsi 3 tapmışdıq. Gəlmək sözündə isə bir dənə N olduğuna görə bir dənə 3 işləyəcəm. Baxaq. Aha, baxın, A variantında 3 ədədə iştirak eləmir. Çünki biz demişdik ki, 3 ədədə iştirak etmək. A variantı yanlış. D variantında yanlışdır, çünki 3 ədədə iştirak eləmir. Baxın, B variantında 4 dənə, 4 ədədə iştirak etmək. Biz demişdik ki, 2 dənə 4 ədədə iştirak etmək. B yanlışdır. Y variantında isə 2 dənə 5 ədədə iştirak edib. Biz də demişdik ki, 1 dənə 5 ədədə iştirak eləməlidir. B ilə Y yanlışdır. Doğru cavabımız olur nə? C variantı. Əziz tələbələr, bugünlük bu qədər. Diqqətiniz üçün təşəkkürlər. Hər birinizə uğurlar arzulayıram.